Bugün Baş Prokurorluğun yaydığı məlumatda tərtər işi ilə bağlı həbs edilənlər arasında Rahib Ramazanoğlu Məmmədovun da adı var. Şair kimi də tanınan Rahib Məmmədov 1987-ci ildə Bakı şəhərində anadan olub. Odlar Yurdu Universitetində Beynəlxalq Hüquq İxtisası üzrə ali təhsil alan Rahib Bəşər, Ədliyyə Mayoru rütbəsində hərbi hüquqşünas kimi cəbhə zonasında dislokasiya edilmiş hərbi hissədə xidmət edib. O, hərbi hissə komandirinin hüquq işləri üzrə köməkçisi olub. Bildirilir ki, Rahib Bəşər imzası ilə tanınan şəxs 8 kitabın müəllifidir. O, Azərbaycan Yazıçılar Birliyinin üzvü, Qızıl Qələm mükafatı və Azərbaycan Bayrağı Ordeninin laureatıdır.